Qazaxıstan Xarici İşlər Naziri Ermənistan səfər edib. Məndə, misal üçün, elə bir təəssürat yaranıb ki, Ermənistan Qazaxıstandan ciddi şəkildə xahiş edir. Yəni, bu məlumat deyil, bu sadəcə olaraq mənim mülahizələrimdir. Xahiş edir ki, o Ermənistanın ODKB-dən çıxarılması məsələsini qaldırsın ODKB-dən. Çünki Ermənistan nə deyir? Ermənistan deyir ki, mən ODKB-dən çıxmıram. ODKB məndən çıxır. Belə deyir də, yəni Paşinyanın o söz oyunu. Amma onu amma öz addımları ilə Paşinyan ODKB-nin bürokratik paralizi gətirib çıxardı. Çünki fəaliyyətini təsdiq edən bir illik planı imzalan. Keçən ildən qəbul ediblər, bu ilin 3-cü ayda imzalan. Bu baş katib də Qazaxdır. Tasmaqambedir. Yəni o da KB-nin baş katibi Qazaxdır. İndi elə bir təsirat yaranır ki, mən də elə düşünürəm ki, məntiqli olar ki, o Qazaxıstana müraciət eləsin ki, bax görürsünüz biz necə pisik. Biz sənədləri imzalamırıq, ODKB iflic vəziyyətdədir, sizinki də baş katibdir. Bizim məsələmizi qoyuruz, gəli qovuz bizi. Bizim özümüzün cürəti çatmır onu eləməyə. Siz bu məsələni aktuallaşdırın, razılıq gəlin, bizi qovuz təşkilatda. Və sonra Paşinyan gəlib çıxıb desin ki, biz çıxmadıq ki, bizi çıxartdılar. Bax, belə məqamlar da var. Düşünürəm, bu ilə bağlı hətta Qərbə də o müraciət edə bilər ki, siz də Qazaxlara deyin ki, bu məsələni aktuallaşdırsınlar ODKB çərçivəsində. Bu da mümkün. Yəni, biz baxmalıyıq ki, Paşinyan əgərləri Rusiya ilə bax, belə danışa bilirsə, bu Rusiyanın resursunun azlığıdır. 15%-də reytingi olan Paşinyan 17% mi? 17 olsun, deyim mi? Başlayın. 2%. Sən. Amma 17% reytingi olan Paşinyan bax, Rusiya ilə danışmağa belə cürəti çatır. Digər tərəfdən, May ayında Avrasiya İqtisadi İttifaqının iclası keçiriləcəkdir Moskvada. Paşinyan yenə orada olacaqdır, Putinin imkanı olacaqdır o ilə söhbət eləsin. Yəni, düşünmürəm ki, Rusiya avqusta qədər Ermənistanla bağlı hər hansısa bir radikal addım atsın. Yenidən səfərbər edəcəklər öz Rusiya meyilli siyasi qüvvələri, var, mitinqlar və s. Amma praktika görsədir ki, bu nəticə verir. Və çalışacaqlar yeni iqtisadi rıçaqlarla, müəyyən, belə deyək də, məsəl üçün, Azərbaycanla danışıqlarda olan o məqamlarla bağlı, məsəl üçün, referendum məqamından istifadə edə bilərlər. O da var ki, ona qarşı olan o kütləni səfərbər etsinlər, ki, torpaqları verir, görürsünüz, konstitusiyanı dəyişir və s. Bu da mümkündür. Yəni, təzyiq edəcəkdir, amma təzyiqin kəsərliliyi çox aşağı səviyyədir. Yeganə təzyiq mexanizmi iqtisadidir. Ona da müəyyən bir şey gəlməlidir. Yəni, o yetişməlidir. Ki, birdən-birə kəssin hamısını, qazın qiymətini artırsın, mən nə bilim, yuxarı Lars keçid məntəqəsini bağlasın və s. Onda isə bütün Ermənistanı özünə qarşı qaldıracaqdır. Çünki bu birbaşa olaraq Ermənistanın adi vətəndaşlarına təsir edəcəkdir, mənfi qaydada. Yəni, onlar artıq Rusiyada, onsuz da onlara bütün gün deyilir ki, Rusiya bizi satıb, Rusiya Azərbaycanın tərəfindədir və s. və ilaxır. İndi isə bu qazın qiymətini qaldırsa, elektrik enerjisinin qiymətini qaldırsa, yolu tamamilə bağlasa ticarəti, onda Paşinyan gəlib çıxacaq, dediyim sizə, bax, mən dediyim oldu da, görürsünüz, bu bizi batırmaq istəyir. Yəni, belə olan halda əlbəttə Rusiya indi elə addımlar seçir ki, o birbaşa Paşinyana təzyiq edə bilsin. Və yaxud insanları Paşinyana qarşı səfərbər edə bilsin. Elə mövzular da çox azdır. Demək olar ki, yoxdur.